Salam əziz uşaqlar, bizim bugünkü mövzumuz ətraf mühitin çirklənməsi haqqında olacaqdır. Ətraf mühitin çirklənməsinin səbəbləri nədir və bu çirklənmənin insan sağlamlığı üçün mənfi təsirləri nədən ibarətdir? Təbii uşaqlar, biz bilirik ki, yer üzərində əhalinin sayı durmadan artır və artan əhalinin tələbatlarını ödəmək üçün müxtəlif istehsal sahələri, zavodlar, fabriklər, müəssisələrin durmadan sayının artması, yəni inkişafı gedir və bütün bu müəssisələrin açılması, yeni-yeni istehsala sahələrinin açılması isə təbii ki, ətraf mühitin çirklənməsinə gətirib çıxardı. Ətraf mühitin çirklənməsi isə təbiətdə ekoloji tarazlığın pozulmasına və bu da insan sağlamlığına mənfi təsirini göstərməkdədir. Ən böyük istehsala sahələri olan zavod və fabriklərin, eyni zamanda neft kimya sənayesinin, istilik və elektrik stansiyalarının atmosferə bıraxdığı zəhərli qazlar da atmosferin çirklənməsindən yan ötmürlər. Uşaqlar, təbii ki, biz bilirik ki, atmosferə buraxılan zərərli qazlar atmosferin yerin ən qoruyucu qatı olan azon təbəqəsinə çox dağıdıcı təsir göstərir. Eyni zamanda son dövrlər daha bir aktual problemlərdən biri günbəgün artan avtomobillərin tüstüsünün atmosferə buraxılmasıdır ki, bütün bunlar insanlarda atmosferin çirklənməsi, insanlarda ağciyər xərçəngi və qan azlığı kimi bir sıra xəstəliklərin yaranmasına gətirib çıxarda bilər. Ümumiyyətlə, atmosferin ümumi çirklənməsi onun iqliminin dəyişməsinə, bu isə istixana effekti nəticəsində qlobal istiləşməyə səbəb ola bilir. Zəhərli maddələrin okeanlara, eyni zamanda sulara, göllərə, dənizlərə tökülməsi də suyun çirklənməsinə gətirib çıxardı. Təbii ki, insanların bir sıra fəaliyyəti, yuma, kimyəvi təmizləmə, tullantılan sulara ifraz edilməsi, bütün bunlar eyni zamanda suyun çirklənməsi ilə, çirklənməsinə səbəb olur. Əziz uşaqlar, gündə istifadə etdiyimiz sabun belə, kimyəvi təmizləyici vasitələr belə, bunlar hamısı sintetik materialdan hazırlanan kimyəvi maddələrdir və onların da suya axıdılması suyun çirklənməsinə gətirib çıxarda bilir. Ümumiyyətlə, okean və dənizlərin, çayların, göllərin çirklənməsində əsas deməli, karbohidrogenlər, eyni zamanda xam neft, neft məhsulları, xlor tərkibli karbohidrogenlər, məsələn, pestisidlər, biz buna misal göstərə bilərik, toksiki maddələr suyun çirklənməsində mühüm rol oynayır. Torpağın çirklənməsi dedikdə, təbii ki, burada ilk növbədə söhbət kənd təsərrüfatında geniş istifadə olunan və bitkilərin məhsuldarlığı üçün istifadə olunan süni gübrələrdən gedəcəkdir. Biz bilirik ki, bitkilərin məhsuldarlığını artırmaq üçün gübrələrdən istifadə olunur, amma bu müəyyən bir norma daxilində olmalıdır. Normadan çox gübrələrdən istifadə olunması onun torpağın çirklənməsinə və nəticə etibarı burada olan canlıların böyümə və inkişafına mənfi təsir göstərir. Daha bir fakt isə insanların məişət tullantılarının, digər tullantı məhsullarının, eyni zamanda bir sıra insan fəaliyyəti nəticəsində yaranmış zərərli maddələrin, radioaktiv maddələrin torpağı basdırılmasıdır ki, bu da torpağın çirklənməsini gətirib çıxardı. Düzdür uşaqlar, torpağın özünün tullantı məhsullarını qismən zərərsizləşdirmək qabiliyyəti var, lakin bu müəyyən bir hədd daxilində mümkündür. Amma yadda saxlayın ki, hədsiz tullantıların torpağa yəni verilməsi tullantı məhsullarının onların hamısını torpaq zərərsizləşdirə bilmir və bu da torpaqda zəhərli maddələrin yaranmasına gətirib çıxarda bilir. Uşaqlar, gəlin baxaqın görəyin, insan orqanizminə antropogen amillərin mənfi təsiri nədən ibarətdir? Şəkildən göründüyü kimi biz ximdən görürük ki, atmosferin, suyun, torpağın çirklənməsi insanda immun sisteminin zəifləməsinə, daxili orqan və orqanlar sisteminin xəstələnməsinə, infeksion xəstəliklərə tutulmasının sürətlə getməsinə və eyni zamanda insanın sinir sistemində, psixikasında bir sıra çatışmazlıqların yaranmasına gətirib çıxarda bilir.
İnsanın dağıdıcı təsirlərindən də biri, uşaqlar, təbiətdə olan bitki və heyvanlarının növlərinin sayının azaldılmasıdır. Yəni, növ müxtəlifliyinə insan fəaliyyətinin mənfi təsiridir ki, məhz bir sıra növlər, məsələn, vəhşi turdur, eyni zamanda dəniz inəyidir. Bax, bu cür heyvanlar insanların fəaliyyəti nəticəsində tamamilə nəsli kəsilmiş, yer üzərindən silinmişdilər. Və təbii ki, insanın ən böyük təsirlərdən də biri canlıların yaşadığı təbii məkanı tamamilə dağıtmaq, yəni onların yaşayış yerini tamamilə dağıtmaqdan ibarətdir. Uşaqlar, son dövrlər təbiəti mühafizə etmək məqsədi ilə bir sıra vasitələrdən istifadə olunur. Bu cür vasitələrdən biri də tullantısız texnologiyadan istifadə edilməsidir ki, tullantısız texnologiya, siz bilirsiniz ki, hər gün evlərdə çoxlu məişət tullantısı yaranır və bu tullantılar təbiətə tullandıqca təbiətin ətraf mühitin çirklənməsinə və bu da ekoloji tarazlığın pozulmasına gətirib çıxardı. Həmin tullantı məhsullarını yenidən emal edilərək onları istehsala qaytarmaq texnologiyanın, son texnologiyanın, tullantısız texnologiyaların nailiyyətlərindən biridir. Uşaqlar, gəlin növbəti mövzumuzla tanış olaq biz. Bu növbəmizdə bioloji müxtəlifliyin saxlanılması və Azərbaycanda mövcud olan bir sıra ekoloji problemlərlə tanış olacağıq. Təbii ki, artıq mən qeyd elədim ki, son 100 illiklərdə iqtisadiyyatın bütün sahələri inkişaf edir. Lakin iqtisadiyyatın bütün sahələrinin inkişaf etməsi o qədər də ətraf mühitin çirklənməsi deməkdir və o qədər də insan sağlamlığına təsirinin, mənfi təsirinin artması deməkdir. İstehsal sahələri sürətlə inkişaf etdikcə insanın təbiətə təsiri də artmağa başlayır. Çünki biz bilirik ki, istehsalatın istənilən sahəsi tullantılarla bağlıdır. Məhz bu səbəbdən son dövrlər təbiəti mühafizəsi istiqamətində aparılan bir sıra tədbirlərdə normativ hüquqlar, eyni zamanda yəni ekoloji standartlar qəbul olunur. Ətraf mühitin vəziyyətini müəyyənləşdirmək və insan sağlamlığına çirkləndirici maddələrin mənfi təsirini müəyyən etmək üçün Ümumdünya Səhiyyə Təşkilatı hər bir zəhərli maddənin yol verilən qatılıq həddini müəyyən etmişdir. Uşaqlar, yol verilən qatılıq həddi nə deməkdir? Həmin bu çirkləndirici zəhərli maddənin insanın sağlamlığına mənfi təsir göstərməyəcək ən yüksək qatılığı, yəni konsentrasiyası nəzərdə tutulur və əgər ətraf mühitdə, torpaqda, havada, suda həmin zəhərli maddələrin maksimal qatılığı artıq normadan artıq olarsa və insan sağlamlığına ziyan verərsə, bu artıq normadan kənar hesab olunur və insanın üçün təhlükə mənbəyinə çevrilməyə başlayır. Bir çox dünya ölkələrində olduğu kimi, təbii ki, Azərbaycan da bir sıra ekoloji problemlərlə üzləşir. Respublikamızda da bu cür ekoloji problemlərin qarşısını almaq üçün və bu problemləri müsbət istiqamətdə həll etmək üçün dövlət proqramları qəbul edilir. Bir sıra normativ hüquqi sənədlər, dövlət qərarları həm qəbul təsdiqlənir. Lakin bütün bunlara baxmayaraq, Azərbaycanın özündə də hal-hazırda bir sıra ekoloji problemlər, yəni qalmaqda davam edir. Gəlin baxan görək ki, bunlar hansı problemlərdir? Bunlardan birincisini qeyd edə bilərik biz su ehtiyatının tullantı suları ilə çirkləndirilməsi, o cümlədən transərhəd, yəni çirkləməyə məruz qalması. Başqa bir misal olaraq çəkə bilərik biz eyni zamanda şirin suların lazım olan yerə çatdırılan zaman yolda itkinin baş verməsi, kanalizasiya xətlərinin az olması. Eyni zamanda üçüncü səbəb kimi göstərə bilərik biz atmosferi müxtəlif zəhərli qazlar, avtomobil qazları ilə, sənaye tüstüləri ilə çirkləndirilməsi, torpaqların deqradasiyası, yəni eroziya uğraması, şoranlaşması, eyni zamanda meşə ehtiyatının, balıq ehtiyatının getdikcə azalması və son nəticədə biomüxtəlifliyin azalması. Bütün bunlar Azərbaycan Respublikasının hal-hazırda qarşısında dayanan ekoloji problemlərdir. Və bioloji müxtəliflik deyəndə uşaqlar, ani olaraq və bizim bir ağlımıza gəlir ki, bu ancaq növ müxtəlifliyindən gedir söhbət. Amma yadda saxlayın, biomüxtəliflik bu geniş anlamda üç anlayışı özündə birləşdirən böyük bir termindir. Bura genetik müxtəliflik, növ müxtəliflik və ekosistem müxtəlifliyi aiddir. Məhz bioloji müxtəlifliyin qorunması baxımından Azərbaycanda da bir sıra tədbirlər həyata keçirir ki, bunlardan da biri
Kırmızı kitabın tertip edilmesidir. Azerbaycan'ın ümumiyyətlə Kırmızı kitab nadir ve nesli kesilmek korkusu yaranmış növlərin hakkında məlumatı özünde əks etdirən dövlət sənədidir. Ve həmin Kırmızı kitabda da Azerbaycan ərazisində olan, eyni zamanda Xəzər dənizinin Azerbaycan'a aid olan sektorunda yayılmış nadir ve nesli kesilmek təhlükəsi olan bitki ve heyvan növlərin adı yazılıbdır. Onlar hakkında məlumat nadir olma səbəbləri, onları qorumaq üçün hansı yollar lazımdır və digər məlumatlar, yəni qeyd olunmuşdur. Azərbaycanın Qırmızı kitabının kateqoriyalarına gəldikdə isə Azərbaycanın Qırmızı kitabında iki kateqoriya ayırd edilir. Bunlardan birincisi yoxa çıxmaq təhlükəsi olan növlər, yəni nəsli kəsilmək üzrə olan növlərdir. İkincisi isə nadir növlərdir. Artıq adından göründüyüm kimi birinci kateqoriyada olan növlərin vəziyyəti daha acınacaqlıdır. Onların arealı kəskin böhran səviyyəsində, yəni sayları azalıb və arealı tamamilə kiçilmiş növlərdir. Onların ümumiyyətlə yox olmaq təhlükəsi var. Nadir növlər isə onların da arealı kiçilir və növün fərdlərinin sayı azalmağa doğru gedir. Eyni zamanda onlar haqqında hələ tam məlumat toplanılmamış növlər də məhz bu kateqoriyaya aid edilir. Qırmızı kitabdan başqa biomüxtəlifinin qoyulması üçün Azərbaycanda da bir sıra qoruqlar, yasaqlıqlar və milli parklar yaradılmışdır. Həmin təbii ərazilər qorunaraq nadir və nəsli kəsilmək üzrə olan növlərin sayının bərpası üçün bir sıra tədbirlər həyata keçirilir. Eyni zamanda uşaqlar, biz bilirik ki, Azərbaycan suları, çayları, dənizləri çoxlu balıq növləri ilə zəngindir və əlbəttə ki, əhəmiyyətli balıqların sayı hədsiz çoxdur. Lakin 1959-cu ildə Kür çayı üzərində tikilmiş hidrotexniki qurğunun nəticəsində və Xəzər dənizinin neftlə çirklənməsinin nəticəsində əlbəttə ki, əhəmiyyətli balıqların əksəriyyətinin məhvinə səbəb olmuş və onların sayı kəskin azalmış və hal-hazırda balıq ehtiyatını artırmaq üçün Azərbaycanda Kür, Şirvan, Kür ağzı kimi təcrübə deməli nərə balığı yetişdirmə müəssisələri fəaliyyət göstərir. Bugünkü dərsimiz bu qədər. Sağ olun, gələn görüşlərə qədər. Salam əziz şagirdlər. Bugünkü dərsimizin mövzusu etilen sırası karbohidrogenlər, alkenlərdir. Molekullarında karbon atomları arasında bir dənə ikiqat rabitə olan asiklik karbohidrogenlərə, yəni açıq zəncirli karbohidrogenlərə etilen sırası karbohidrogenlər deyilir. Bunların beynəlxalq nomenklatura ilə adları alkenlərdir. Ümumi formulu karbon N, hidrogen 2N-dir. Burada N 2-yə bərabər və 2-dən böyük rəqəm alır. İlk nümayəndə eten və ya bunun başqa bir adı etilendir. Bunun quruluş formuluna baxsaq, tərkibdə bir dənə iki qat rabitə var. Etilendən bir hidrogen qopardıqda yerdə qalan hissəcik vinil radikalı adlanır. Sonraki nümayəndə propen, propilen, buten, butilen, penten, pentilen. Homoloji sıra belə davam edir. İkiqat rabitə ilə birləşən karbonlar SP2 hibrid halında olur. Lakin təkqat rabitə ilə birləşən karbonlar hamısı SP3 hibrid halında olur. Alkenlərin ümumi molekul kütləsini hesablayanda karbon 12-dir. 12-ni nə vurub? Üzərinə hidrogen atom kütləsi 1-dir, 2-nə vurub gəlsək 14N alınır. Bu ifadə ilə molekul kütlə verilərsə, alkenin tərkibində karbonun sayını hesablamaq olar. Məsələn, alkenin molekul kütləsi 56-dırsa, 14N bərabərdir 56, N bərabərdir 4. Deməli, bu 4 karbon olan alkendir. Buna biz buten deyəcəyik. Gəlin, alkenlərin quruluşuna fikir verək. Bunu etilen misalında baxaq. Alkenlərdə dedik ki, ikiqat rabitə ilə birləşən karbonlar SP2 hibrid halında olur. Burada karbonun 4 tək elektronundan 3-ü hibridləşir. 1S, 2P, 1 isə hibridləşməmiş qalır. 1S və 2P hibridləşdikdə 3 dənə hibrid orbital yaranır. 3 dənə hibrid orbital 120 dərəcə bucaq istiqamətində belə bir trigonal forma əmələ gətirir. Etilendə həmin o trigonal formada olan hibrid orbitallar, deməli,
bir karbonun hibrid orbitali ilə digər karbonun hibrid orbitali üst-üstə düşür. Onda karbon-karbon arası sp2-sp2 sigma rabitə yaranır. Digər hibrid orbitallar isə hidrogenin s orbitallarından qapanır və sp2 s sigma rabitələr yaranır. Gördüyünüz kimi etilendə bir dənə karbon-karbon arası, 4 dənə karbon-hidrogen arası rabitələr var. Yəni 5 dənə sigma rabitə vardır. Lakin o iştirak etməyən o bir elektron formasını dəyişmədən həmin o sigma rabitələrin əmələ gəldiyi müstəviyə perpendikulyar istiqamətdə yuxarıdan və aşağıdan yandan qapanaraq pi rabitəni əmələ gətirir. Ona görə karbon-karbon arası iki qat rabitə olur. Onun biri sigma, biri isə pi rabitədir. Tərtibat çoxaldıqca məsafə azalır. Ona görə də iki qat rabitə olan karbonlar arasındakı məsafə 0-dan 1000-də 134 nanometr ölçüdə olur. 1 nanometr 10 üstü mənfi 9 metrə bərabərdir. Gəlin propen molekuluna baxaq. Propendə 3 karbon var. 2 karbon arası 2 qat rabitədir. Bunlar sp2 hibrid halındadır. Amma bu biri karbon, 3-cü karbon tək qat rabitə ilə birləşir. Bu sp3 hibrid halındadır. Bu propenin bir kürəcik modelidir. Bu da kürəcik modelidir. Alınmasına baxaq. Etilen sənayedə metanın 550-600 dərəcə temperaturda katalizator iştirakı ilə parçalanmasından alınır. Gördüyünüz kimi metan parçalanır etilen və hidrogen qazına. Eyni zamanda alkenləri doymuş karbohidrogenlərin dehidrogenləşməsi ilə də almaq olar. Məsələn, etan katalizator iştirakı ilə dehidrogenləşində etilenə çevrilir. Bunun açıq şəkildə qrafik quruluşuna görə baxsaq, hər bir karbondan hidrogen çıxır, bunlar hidrogen qazı şəklində ayrılır və boş qalan bu qollar qapanır, iki qat rabitəni əmələ gətirir. Laboratoriyada etileni, etil spirtinin 140-dan yuxarı temperaturda qatı sülfat turşusunun təsiri ilə alırlar. Bu zaman qatı sülfat turşusu higroskopikdir, soyuducu maddədir. Bu zaman alınır etilen və su. Belə reaksiyalara dehidratlaşma reaksiyaları deyilir. Gəlin bu reaksiyanı videoda izləyək. Bir həcm spirt götürürük və 4 həcm qatı sülfat turşusu. Bunlar bir qabda qarışdırılır. Sülfat turşusu çox ehtiyatla tökülməlidir, çünki sıçraya bilər. Qarışdıra-qarışdıra qatı sülfat turşusunu oraya əlavə edirik. Həmin qarışığı öncə ayrıcı qıfa töküb, oradan hissə isə reaksiya gedən kolbaya tökəcəyik. Kolba aşağıdan qızdırılır. Silindirin içərisində su doldurub, ağzı aşağı kristalizatorun içərisində salırıq və qazaparan borunu həmin silindirin aşağı hissəsindən silindirə salırıq. Bu zaman ayrılan etilen qazı suyu sıxışdırıb çıxardır və silindirin içərisinə dolur. Onun varlığını yandırmaqla biləcək, çünki etilen yanır, o zaman karbon qazı və su əmələ gəlir. Gördünüz ki, etilen yanır. Fiziki xassələri. Etilen rəngsiz, iyisiz, havadan azca yüngül qazdır. Etilenin molekul kütləsi 28-dir. Havada 29 olduğuna görə bir qədər havadan yüngül qazdır. Suda praktiki olaraq həll olmur. Etilen sırası karbohidrogenlərdə karbon 2-dən 4-ə qədər qazdır, 5-dən 17-yə qədər mayedir və 18 və yuxarı bərk maddələrdir. Kimyəvi xassələr. Etilen metana nisbətən daha fəaldır. O birləşmə, oksidləşmə və polimerləşmə reaksiyalarına daxil olur. Birləşmə reaksiyaları hidrogen, halogenlər, hidrohalogenlər və su ilə baş verir. Deməli, etilen hidrogenlə qarşılıqlı təsirdə olduqda pi rabitə sınır, hər bir karbona bir hidrogen birləşir və etan alınır.
Gördüğünüz gibi burada karbonlar sp2 hibrit halindedir. Burada sp3 hibrit halindedir. Onda hibrit orbitalların sayı artır ama valent bucağı küçülür. Çünkü burada 120 derecedir, burada ise 109 derece 28 dg'dir. Etileni kırmızı qonur renkli brom məhlulundan keçirdiğinde məhlul renksizleşir. Bu zaman yine pir orbita sınır, her bir karbona bir brom birleşir. Bu maddenin adı olur 1-2 dibrom etan. Etilene hidrohalogenler birleştirdikçe, mesela H klor, H brom, onda yine de pir orbita sınır. Hidrogenin biri bir karbona, brom da diğer karbona birleşir, alınır etil bromid. Uşaqlar, etileni bromla reaksiyası doymamış karbohidrogenlerin təyinində istifadə olunur. Etilen özünə su birləşdirdikdə yenə pir orbita sınır, bir karbona hidrogen, digərinə hidroksil qrupu birləşir. Və bu zaman etil spirti və ya etanol alınır. Hazırda əllərinizi tez-tez dezinfeksiya etdiyiniz spirt həmin bu etanoldan ibarətdir. Alkenlər oksidləşdirici maddələrlə oksidləşir. Etileni bənövşəyi rəngdə permanganatlı sudan keçirdəndə kalium permanganata el arasında marqansovka deyirlər. Deməli, kalium permanganatın suda məhlulundan keçirdikdə məhlulun rəngi itir. Bu zaman alınır 2 atomlu spirt etilen glikol, mangan 4 oksid, bir də kalium hidroksid. Etilen glikol antifriz kimi soyuq aylarda suyun donma temperaturunu aşağı salmaq üçün maşınlarda istifadə olunur. Bu reaksiyayla da doymamış karbohidrogenlerin təyin edilməsində istifadə olunur. Etilen yandıqda karbon qazı bir də su əmələ gəlir. Bütün alkenlər yananda karbon qazı su alınır. Üçüncü polimerləşmə reaksiyaları. Etilen polimerləşir, alınır polietilen. Bu necə baş verir? Etilendə pir orbitələr sınır və çoxlu sayda etilen molekulları bir-biri ilə birləşir və iri molekulu birləşmə polietilen əmələ gətirir. Burada etilen monomer adlanır. Həmin iri molekulu birləşmə, yəni polietilen də polimerdir. Burada N, buradakı bir struktur həlqəsinin sayını göstərir, ona polimerləşmə dərəcəsi deyirik. Tüm tərkibində iki qat rabitə olan alkenlərin hamısı polimerləşmə reaksiyalarına daxil olur. Etilen və propilen üzvi sintez üçün çox qiymətli xammaldır. Onlardan yanacaq kimi deyil, əsasən polimerlərin alınmasında istifadə olunur. Məsələn, onlardan məişətdə işlədilən qablar, etili polietilen paketlər, sonra belə şlanqlar, borular, tibbi ləvazimatları hazırlanır. Eyni zamanda yapışdırma lentləri və yaxud başqa müxtəlif detallar hazırlanır. Dərsimiz bu qədər uşaqlar. Mövzunun sonunda çalışmaları həll etməyə çalışın. Dinlədiyinizə görə təşəkkür edirəm. Hey dear friends, I'm really so glad to welcome you here today in my lesson. Our today's lesson from Unit 7, Life, and the topic will be about our sleeping style and also the importance of the sleep. Now, during today's lesson, what we are going to study? How much sleep do we need a day? What happens when we sleep? Why do we sleep? And rapid eye movement. If these topics are really so interesting to you, so our today's lesson is for you. Just sit close and watch us till the end. I want to remind you that our today's lesson and also all of our lessons are from the book. That's why try to follow me to practice at home, and also if you need, if it's necessary for you to ask questions, so please write to my email and I will answer your questions with great pleasure. And please be attentive till the end in order to understand our today's lesson. Now we are going to talk about the stages of the sleeping. First of all, I want to tell about the stages of sleep, that there are four, even five stages of sleep. 1, 2, 3, 4, and the fifth. What does it mean, REM, rapid eye movement? And we will talk about that.
In stages from 1 up to 4, our body becomes more relaxed. 1 up to 4, it means 1, 2, 3, 4. All of our sleeping process generally occur during the stages from 1 to 5. We lose ourselves, our brain becomes less active and we fall deep sleep. But what about the stage 5? Our heart beats faster and our eyes move quickly in different directions. We dream during the 5th stage. Sleep is undoubtedly one of the most essential process of our life. Without sleep, we cannot imagine our lives. Why? Because otherwise we will become so frustrated, so tired, so exhausted, cannot give us permission or chance to develop, to work and to experience good skills. And even you know that without dream, without sleeping, we cannot feel ourselves fine even even when we go to bed so late. In the morning, we can feel that we are not in good mood. That's why sleeping is essential not only for our body, but also for our mood. Now let's go on our text. I want to read it and to analyze it with you. I already explained it to you, but just I want to read it with you again. In fact, the importance of sleep is clear from the fact that it helps you with maintaining a good lifestyle throughout our lives. It is usually said that the mood in which you wake up is largely dependent on the type of sleep you have been in. For example, when we wake up, we are in bad mood because of nightmares that we have already dreamed or seen during our sleep. That's why it also influences us badly. This in itself, it proves that sleeping is good not only for adults but also for children. Scientists has already proved about the importance of sleeping in the baby's life as they grow up during their sleep. A person's ability to make decisions, remember things, pay attention, as well as think creatively are all dependent on the amount of sound sleep. If we want to sleep well, we should think positively, as if we think about bad things during before going to bed, so it will be so bad as we also dream nightmares, and it will influence us during the night, and in the morning we will be in bad mood. So I want you to dream always best things, because once our dreams certainly will be realized. Okay, our next section is vocabulary section, and I'm going to tell you our today's new word. I want to introduce them to you. Our today's words are sound, rapid, stage, irritable, stimulate, close, vigilant. The rest of the word, as I see here, will face in our next task. And so that's why be please certainly try to learn them with me, because afterwards we'll do with you task and these words will be useful for you. And what about the first words? We have already faced this word in our text, if you remember. Sound, it means able to be trusted because of having a lot of ability or knowledge. Sound, able to be trusted because of having a lot of ability or knowledge. Rapid, it means happening in a short time or at a great rate. Rapid. Stage, a point, period, or step in a process or development. Stage has different meanings, but here we have given just the meaning that is needed in our text. Irritable, having or showing a tendency to be easily annoyed. Irritable. Stimulate, encourage or arouse interest or enthusiasm in. Close, denoting a family member who is a part of person's immediately family, typically a parent or sibling. Close. Vigilant,
Class also, by the way, has different meanings. Here we give just the meanings that we need during our lesson. Vigilant, always being careful to notice things, especially possible danger. Okay, if you have already understood what I have told you, and if you really, if it's easy for you to analyze these words by yourself, so we will go to the next section. But before going to the next section, I want you to make up sentences or make up dialogue or try try to use these words in some way in order to use them in your speech, because it's it helps you to enlarge your speech and to, it helps you to speak fluently. Next stage is from your book, it's task, let's discuss the statements. First, here is given 6 statements and we are going to discuss it. Children should sleep 8-10 hours every day. Do you remember it from the text? I hope yes. And now I want you to give your answer. Okay, a baby needs 12-16 hours sleep every day. So the statement is incorrect. I hope you gave your answers at home through TV. And the second, on average, people spend almost a third of their life walking. Do you remember this sentence from our text? If yes, so please give your answers and I'm going to reveal it. An average person spends almost a third of their life sleeping. Yes, that's why this statement is correct. The next, third one is adults should sleep 7-8 hours a day. I already revealed it that it's really true. Adults need about 7-8 hours sleep every day. Okay, the next question, or sorry, the next statement is, in stages 3 to 4, our body becomes less relaxed. Do you remember the text and do you remember this fact? If yes, please give me your answer. Yes, of course, you are right. Now I'm going to open it. In stages 1 to 4, our body becomes more relaxed. That is why 3 to 4 is not correct. Let's analyze task 5, page number 161 from your book. Here is given 7 words and you should match them with their variants. Now let's go on. Positive, do you know which variant is suitable for that? If yes, so I want you to give your answer, and the variant E is suitable, feeling confident and hopeful. Yes, of course. The second, patient, do you have answers? I hope yes. And the patient is suitable to the variant D, and it will be waiting for a long time or accept annoying behavior. Patient. Stimulate. Stimulate can be called as, yes, encourage. Is suitable to variant A, encourage. The fifth, pessimistic. But before going to fifth, I have already mentioned to you that here is given some prompt from me. That's why I want to open it, fourth and eighth. And I want you to look here. And fourth is relaxed, variant F, calm and not anxious. If these words are new for you or you have already forgotten these words, you face but have already forgotten, so please take your notes. As I always mention it and say about that, words are so essential in our speech. And the eighth, close. Close is from our vocabulary section, from our word file. If you remember, stimulate and also close. These words are from our vocabulary section. Now, 8 is suitable to the variant B, knowing somebody very well. Yes, the pessimistic, let's go on. Pessimistic will be variant C, expecting bad things to happen, you know. The 6th one is irritable. Do you know what is that? If yes or not, I want you to give me your answers and I'm going to open it now, check your answers. Yes, I hope you give me the correct answer, the variant H. H will be getting annoyed, easily showing anger.
Tense. The last word is tense. It's an adjective and I hope you know the definition and you see that the last word remained here and this is the variant G. Yes, of course, being nervous or worried. Now, I'm going to give you your home task from page number 161, task 6. I want you to do this task by yourself. And you should odd one out and I hope you will do it by yourself and so well. I have no suspicion. I have already give you one prompt, optimistic, irritable, happiness, relaxed, tense, fat. Which word is different from the others? It's happiness, because all the rest words are adjective, just happiness is a noun. For today, our lesson comes to an end, and I want you to stay healthy, to stay home, and take care of yourself, take care of your relatives, family, mother, father, and always follow your hygiene. Personal hygiene is really so necessary. I hope we'll meet soon, and I hope you will stay always happy and healthy. Sleep well, rest well, take care, we'll meet soon. Bye-bye. Salam değerli şagirdler. Bugünkü coğrafya dersimiz, dünya ehalisinin yaş-cins terkibi, emek ihtiyatları ve yaş-cins piramidasının kurulmasıyla bağlı olacak. Bu ders sayesinde siz əhalinin yaş-cins tərkibinin dəyişməsinin ölkələrin inkişaf səviyyəsi ilə əlaqəsini müəyyən edəcək, əhalinin statistik məlumatları əsasında müxtəlif diaqramlar quracaq və onlar üzərində hesablama aparacaq, həm də əmək qabiliyyətinə görə əhalinin tərkibini müəyyən etməyi bacaracaqsınız. İlk öncə gəlin, yer kürəsində olan ölkələrin əhalisinin orta ömür müddəti ilə bağlı olan bu xəritəni nəzərdən keçirək. İnsanların orta ömür müddəti ölənlərin yaşının ədədi ortası ilə müəyyən olunur. Və yer kürəsində əhalinin orta müddətinə biz nəzər salsaq görərik ki, orta ömür müddətinin yüksək olduğu ərazilər əsasən inkişaf etmiş ölkələrin ərazisinə düşür. Bu ölkələrə biz misal olaraq Kanada, Avropa ölkələri, Yaponiya, Avstraliya və Yeni Zelandiyanı əsasən misal çəkə bilərik. Ölkələrin əhalisinin orta ömür müddəti isə bu cədvəldə öz əksini tapmışdır. Biz burada ilk onluğa, son onluğa aid olan ölkələri və Azərbaycanın bu statistikada yerini görürük. Orta ömür müddətinin yüksək olduğu ərazilərə Çinin ərazisində olan Hong Kong ilk yerdə dayanır və orada əhalinin orta ömür müddəti 84 yaşdan yuxarıdır. Əhalinin orta ömür müddətinin yüksək olduğu ölkələrə həm də Yaponiya, İtaliya, İspaniya, İsveçrə, İslandiya, Fransa, Singapur, İsveç və Avstraliya aiddir. Son onluğa daxil olan ölkələrə isə Qvineya-Bissau, Mozambik, Nigeriya, Angola, Kote d'Ivoire, Çad, Mərkəzi Afrika Respublikası, Sierra Leone, Lesotho və Swaziland aiddir. Azərbaycan isə bu sıralamada 194 ölkə arasında 116-cı yerdə dayanır ki, Azərbaycanda orta ömür müddəti təxminən 70 yaşdan yuxarıdır. Statistik göstəricilərdə əhalinin orta ömür müddəti ilə yanaşı, əhalinin cins tərkibi də təyin olunur. Biz yer kürəsində əhalinin cins tərkibinin dəyişməsinə nəzər salsaq, görərik ki, əsasən bu xəritədə göy rənglə ifadə olunan ərazilərdə qadınların sayı üstündür, qırmızı rənglə ifadə olunan ərazilərdə kişilərin sayı üstündür, yaşıl rənglə ifadə olunan ərazilərdə isə əsasən qadınlar və kişilərin sayı bir-birinə bərabərdir. Bir məlumatı da diqqətinizə çatdırmaq istəyirəm ki, yer kürəsində olan əhali göstəriciləri, demografik göstəricilər ildən ilə dəyişilir. Buna görə də müxtəlif xəritələrdə müxtəlif informasiyalar bizi çaşqınlığa salmasın. Və biz əsasən statistik məlumatları təhlil edən zaman onun hesablandığı illəri nəzərə alırıq. Bu xəritə isə 2019-cu ilin statistik hesablamaları əsasında tərtib olunmuşdur. Qadınların üstün olduğu ərazilərə biz diqqət etsək, Şimali Amerika, Latin Amerikasının əksər ölkələri, Mərkəzi və Cənubi Afrika ölkələri, Avropa ölkələri, Asiyanın şimalında yerləşən ölkələr bu qrupa daxildir. Kişilərin sayının üstün olduğu ölkələrə isə əsasən müsəlman ölkələri, bir də əhalisinin sayı çox olan Hindistan və Çini biz bura misal çəkə bilərik. Demografik göstəricilərin əsasını təşkil edən əhalinin yaşı, eyni zamanda cins tərkibi, yer kürəsində əhalinin yaş-cins piramidasının qurulmasına imkan yaradır.
Biz əhalinin yaş-cins piramidasına nəzər salsaq görərik ki, orada əsasən müxtəlif yaş qrupları, eyni zamanda onların cins tərkibləri faizlərlə ifadə olunur. Bu diagramlar həm faizlə, həm də nəfərlərin sayı ilə göstərilə bilər. Biz burada yer kürəsinin ümumi statistik yaş-cins piramidasını görürük. Yaş-cins piramidasına nəzər salsaq görərik ki, aşağı yaş qrupları diagramın aşağı hissəsində, yuxarı yaş qrupları isə diagramın yuxarısında ifadə olunur. Əhalinin aşağı yaş qrupları daha çoxdur və artım tendensiyası davam edir. Amma bu diagramlar fərqli quruluşda da ola bilər. Gəlin, biz yer kürəsində olan fərqli ölkələrin yaş-cins piramidasına nəzər salaq. Birinci diagramda Nigeriyanın yaş-cins piramidası əks olunmuşdur və biz görürük ki, aşağı yaş qruplarında olan insanların sayı burada daha çoxdur. Bu da onunla ifadə olunur ki, Nigeriyada əhalinin təbii artımı yüksəkdir və bu tendensiya davam edir. Yaponiyanın yaş-cins piramidasına biz nəzər salsaq görərik ki, aşağı yaş qruplarında əhalinin sayı az, yuxarı, orta və yuxarı yaş qruplarında isə əhalinin sayı nisbətən yüksəkdir. Və bu isə onu deməyə imkan verir ki, Yaponiyada əhalinin təbii artımı getdikcə aşağıya düşür. Əvvəlki dərslərinizdən bilirsiniz ki, Yaponiya demografik inqilabın baş verdiyi ölkələrdəndir və bu özünü yaş-cins piramidasında da aydın şəkildə göstərir. Almaniyanın yaş-cins piramidası da təxminən Yaponiyanın yaş-cins piramidasına oxşuyur. Orada da aşağı yaş qruplarında biz əhalinin sayının azalmasını müşahidə edirik. Burada isə Çinin əhalisinin yaş-cins piramidası göstərilib və bu göstəriciyə əsasən biz müəyyən edə bilərik ki, demografik siyasət nəticəsində əhalinin sayının azalması müşahidə olunmuşdur, lakin son illərdə 0-4 yaş arasında əhalinin artım dinamikası nisbətən hiss olunur. Sonuncu diagramımız isə Azərbaycanın yaş-cins piramidası ilə bağlıdır. Azərbaycanın yaş-cins piramidasında isə görürük ki, müəyyən illərdə Azərbaycanda əhalinin sayında azalma müşahidə olunub, lakin sonralar, son dönəmlər, xüsusilə də 0-4 və 5-9 yaş arasında olan uşaqların sayı üstünlük təşkil edir. Bu diagramlar bütövlükdə 2019-cu ilin məlumatları əsasında tərtib olunmuşdur. Dəyərli şagirdlər, siz dərsliklərdə, eyni zamanda müxtəlif test kitablarında əhalinin yaş-cins piramidası ilə bağlı müxtəlif məsələlər müşahidə etmişsiniz. İndi isə gəlin, o məsələlərdən bir nümunə işləyək. Məsələmiz belədir. Azərbaycanın 2019-cu il üçün yaş-cins piramidasına əsasən, əhali sayının kəskin azalmasının müşahidə olunduğu illəri və təqaüdə çıxanlar arasında azalmanın müşahidə olunacağı illəri müəyyən edin. Biz bu diagramda əsasən göstəricilərin aşağı olduğu hissəyə diqqət edirik və görürük ki, 15-19 yaş arasında olan insanların göstəricisi nisbətən azdır. İndi isə gəlin, məsələmizə diqqət edək. Məsələmizin həlli belə olacaq. Birinci, əhalinin yaş qrupları arasında 19-15 yaş arasında azalma müşahidə olunduğuna görə, bu prosesin baş verdiyi əhalinin kəskin azalması, yəni onların 0-4 yaş aralığında olduğu illəri müəyyən edəcəyik. Bunun üçün biz 2019-cu ildən, yəni bu diagramın tərtib olunduğu ildən 19-u, yəni bu yaşın maksimum kəmiyyətini və minimum kəmiyyətini çıxırıq. Və belə bir göstərici almış oluruq, 2000 və 2004-cü illər arasında Azərbaycanda əhalinin kəskin azalması müşahidə olunmuşdur. İndi isə təqaüdə çıxanlar arasında azalmanın müşahidə olunacağı illəri müəyyən edək. Bu zaman biz yenidən əhalinin sayının kəskin azaldığı yaş qrupuna baxaraq, onların 65 yaşına çatan zaman hansı illərdə müşahidə olunacağını təyin edək. Bunun üçün biz 65 yaşdan 19-u, 65 yaşdan 15-i çıxmaqla 46-50 rəqəmlərini alırıq. Hazırda statistik göstəricilərimiz 2019-cu ilə aid olduğuna görə, 2019-cu ilin üzərinə bir dəfə 46, bir dəfə 50 rəqəmini gəlməklə 2065 və 2069-cu illəri almış olarıq. Və buradan da aydın olur ki, Azərbaycanda 2065 və 2069-cu illərdə təqaüdə çıxan insanlar arasında azalma müşahidə olunacaq. Ölkə əhalisi yaş-cins tərkibinə görə təhlil olunmağı ilə yanaşı, eyni zamanda əhalinin əmək ehtiyatlarına görə təsnifatı ilə də ayrılır.
Biz əmək ehtiyatları baxımından ölkə əhalisinin təsnifatına diqqət etsək görərik ki, ölkə əhalisi əsasən iki qrupa bölünür. Əmək qabiliyyətli əhali və əmək qabiliyyətli olmayan əhali. Əmək qabiliyyətli əhaliyə işçi qüvvəsinə daxil olmayan əhali, yəni işləməkdən yayınanlar, həm də əmək ehtiyatları aiddir. Əmək ehtiyatlarının tərkibində isə iqtisadi cəhətdən fəal əhali, yəni işləyən əhali, eyni zamanda işsizlər daxildir. Əmək qabiliyyətli olmayan əhalinin tərkibinə isə 16 yaşa qədər olan əhali, eyni zamanda xüsusi təyinatlı müəssisələrdə çalışan əhali ilə təqaüdçü əhali aiddir. Biz bu göstəricilər əsasında müəyyən hesablama işləri apara bilərik. Bunun üçün demoqrafik yük və işsizlik səviyyəsi anlayışlarını da gəlin birlikdə təhlil edək. Demoqrafik yükə aiddir əsasən əmək qabiliyyətli olmayan əhalinin fəal əhalinin sayına nisbəti. Yəni, bu diaqramdan biz baxsaq, əmək qabiliyyəti olmayan əhalini iqtisadi cəhətdən fəal əhalinin sayına bölməklə demoqrafik yükü müəyyən edə bilərik. İşsizlik səviyyəsi isə işsizlərin sayının əmək ehtiyatlarına nisbətinin faizlə ifadəsidir. Dəyərli şagirdlər, bugünkü dərsimiz bu qədər. Dərsin sonunda verilmiş tapşırıqları, eyni zamanda virtual məktəb platformasında sizin üçün təqdim olunan tapşırıqları icra etməklə biliklərinizi möhkəmləndirə bilərsiniz. Diqqətinizə görə sağ olun.